fəaliyyətini dayandıracaq müəssisələrə görə işsizlik və sosial gərginlik artacaq. Hökumət sosial dəstək proqramlarına start verməlidir. Bugündən Azərbaycanda xüsusi koronavirus rejimi tətbiq edilir. Düzgün qərardır, təkə ömrə az olsun. Həyat, təhsil, biznes öz axarına tez qayıtsın. Xalqımız bu sınaqdan da sağlam qurtulsun. Yeni rejimin tələblərinə görə ölkə ərazisində bütün toy məclislərinin keçirilməsi, restoran və kafelərdə kütləvi şənliklərin, məclislərin təşkili qadağan edilir. Hürriyet Ör xəbər verir ki, bu barədə Azərbaycan Demokratiya və Rifah Hərəkatının sədri iqtisadçı alim Qubadı Badovlu deyib. Bununla yanaşı restoran və kafelərdə iş rejimi axşam saat 9-a dək müəyyən edilib. Axşam 9-dan sonra fəaliyyət göstərən klublar və barların fəaliyyəti dayandırılıb. Bundan sonra alış-veriş mərkəzlərinin, ictimai nəqliyyatların fəaliyyəti müvafiq dövlət strukturları tərəfindən açıqlanacaq qaydalara uyğun həyata keçiriləcəkdir və böyük ehtimalla onların fəaliyyətində də məhdudiyyətlər yaranacaq. Bütün bunlar əhalinin koronavirus pandemiyasından qorumaq üçün zəruri tədbirlər hesab olunur və dünyanın bir çox ölkələrində tətbiq edilir. Sadəcə bir fərqli yanaşma vardır, deyə iqtisadçı əlavə edib. Qubadı Badovlunun sözlərinə görə başqa ölkələrdə koronavirus pandemiyasından zərər çəkən kiçik biznesə dövlətin maliyyə dəstəyi və işini bu səbəbdən itirənlərə də sosial qayğı proqramları təklif olunur. Azərbaycanda isə Nazirlər Kabineti açıqlama verir ki, bu tədbirlərin görülməsi həmin sahibkarların özünün, ailə üzvlərinin də təhlükəsizliyi üçün keçirilir. Bu, heç kəsin şəxsi maraqları üçün deyil, bu ümummilli məsələdir. Bir sözlə Nazirlər Kabineti rəsmisi deyib ki, hökumət təzminat ödəməyəcək. Hökumət işini itirən vətəndaşlara sosial dəstəyini əsirgəməməlidir. Qubadı Badovlu onu da vurğulayıb ki, toy məclislərinin dayanması, şarlıq evində çalışanların, o sıradan aşbazlardan tutmuş asiyatlara dək, hər gün evinə gündəlik qazancını aparan 10 minlərlə şəxsin işini itirməsi deməkdir. Toylar və restoranlar olmayanda taksi xidməti göstərən minlərlə sürücü müştərisiz qalır. Bu zəncirvarı proses turizm, otelçilik, xidmət, nəqliyyat, logistika və digər sahələrdə işçilərin ödənişsiz məzuniyyətə göndərilməsinə gətirib çıxaracaq. Ona görə də hökumət koronavirus pandemiyasından ziyana düşən kiçik biznesə, maliyyə, işini itirən vətəndaşlara da sosial dəstəyini əsirgəməməlidir. Bunlarla bağlı dəstək proqramlarına mümkün qədər tez elan etməlidir. Əks təqdirdə fəaliyyətini dayandıracaq müəssisələrə görə büdcə və sosial müdafiə fondu da itirəcək. İşsizlik və sosial gərginlik artacaq. Eyni zamanda xüsusi rejim şəraitində yaranmış vəziyyətdən daha çox qazanc əldə edən supermarketlər və apteklər də korporativ sosial məsuliyyət çərçivəsində az təminatlar üçün xeyriyyə işləri görməlidir.